Salam, kanalın üçün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə günün əsas xəbərlərini nəzər salaq. Yunis Səfərovun həbs müddəti uzadıldı. Robot Sofyanın Azərbaycana gətirilməsinə nə qədər pul xərclənib? Milli Məclisin iki deputatına yeni vəzifə veriləcək. Gəncə şəhərinin sabiq icra başçısı Elmar Vəliyevi güllələyən Yunis Səfərovun cinayət işi üzrə istintaqın son vəziyyəti məlum oldu. Nəsimi rayon məhkəməsində Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyev və Gəncə şəhər baş polis idarəsinin əməkdaşı polis serjantı Qasım Aşbazovu öldürməkdə cəhddə təqsirləndirilən Yunis Səfərov, onun qohumları Gəncədə terror aktı, ixtişaşların planlaşdırılması və təşkil edilməsində ittiham olunan Ceyhun Qurbanov və Aydın Qurbanovun barəsində seçilmiş həbs qəti imkan tədbirinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Hakim Şəlalə Hüseynovanın sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərar əsasən hər 3 şəxsin həbs müddəti daha 4 ay artırılıb. Ermənistan Milli Məclisi 24 oktyabrda keçirdiyi iclasında baş nazir vəzifəsinə yeganə namizəd olan Nikol Paşinyana səs verməyib. Kanunun erməni mediasına istinadən xəbər verir ki, onun namizədliyinin lehinə heç kim səs verməyib, əleyhinə isə bir nəfər çıxıb. 11 nəfər isə bir tərəf qalıb. Paşinyanın seçilməsi üçün 53 səs tələb olunurdu. Nikol Paşinyan növbədən kənar parlament seçkiləri ilə əlaqədar olaraq 16 oktyabrda istefaya gedib. Konstitusiyaya görə 2 dəfə hökumət başçısı seçilməsə, o halda parlament buraxılmalıdır. Növbəti səs vermə 1 həftə sonra olacaq. Milli Məclis oktyabrın 30-unda keçiriləcək plenar iclasında parlamentin 2 komitəsinə sədr müavini seçiləcək. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədr müavini vəzifəsinə Çingiz Gənzadənin, Gənclər və İdman Komitəsinin sədr müavini vəzifəsinə isə Şahin İsmayılovun namizədliyi irəli sürülüb. Növbəti plenar iclasda hər iki deputatın namizədliyi müzakirə olunacaq və səs verməyə çıxarılacaq. Deputatlar parlamentin komitə sədri təyin olunacaqlar təqdirdə onların maaşları da artırılacaq. Mövzunu davam etdirir. Növbəti xəbərimiz də Milli Məclislə bağlıdır. Azərbaycan deputatları onlara təqdim olunan dəyəri 55 manatdan yuxarı olan hədiyələri Milli Məclis aparatındakı akt üzrə təhvil verəcəklər. Bununla bağlı Azərbaycan Respublikası Milli Məclisi deputatının etik davranış qaydaları haqqında qanuna dəyişiklik edilir. Qanunun 10-cu hədiyə alma ilə əlaqədar məhdudiyyətlər maddəsinə əlavə edilən 10.1-1 bəndinə əsasən deputat xidməti vəzifələrinin icrası ilə əlaqədar hər hansı fiziki və hüquqi şəxsdən ümumi məbləği 55 manatdan yuxarı olan hədiyə qəbul edə bilməz. Habelə bu cür hədiyyənin xidməti vəzifəsinin icrası ilə əlaqədar hər hansı fiziki və ya hüquqi şəxsə təklif edə bilməz. Əlavə edilən 10.3-cü maddə əsasən isə deputata qanunsuz olaraq maddi və sair nemətlər, imtiyazlar və ya güzəştlər təklif olunduğu hallarda deputat onlardan imtina etməlidir. Maddi və sair nemətlər, imtiyazlar və ya güzəştlər deputata ondan asılı olmayan səbəblərdən verilərsə, o, bu barədə Məclisin İntizam Komissiyasına məlumat verməli və dəyəri 55 manatdan yuxarı olan hədiyələri Milli Məclisin aparatına akt üzrə təhvil verməlidir. ABŞ Prezidentinin Milli Təhlükəsizliyi üzrə müşaviri Azərbaycana gəlib. Səfər zamanı John Bolton rəsmi şəxslərlə Azərbaycan və Amerika Birləşmiş Ştatları arasındakı əməkdaşlığın inkişafı, eləcə də regional məsələlərin müzakirə olunacağı bir sıra görüşlər keçirəcəyi qeyd edək ki, o, daha əvvəl Azərbaycan, Ermənistan və Gürcüstana səfərləri zamanı bu ölkələrin Suriyada vəziyyətin tənzimlənməsinə təminatçı dövlətlərin İran, Rusiya və Türkiyə ilə münasibətlərində oynadıqları geosiyasi rolun vacibliyini dəyərləndirəcəyini bildirib. John Bolton Cənubi Qafqaza gəlməmişdən əvvəl Rusiyada səfərdə olub. Robot Safiyanın Azərbaycana gətirilməsinə nə qədər pul xərclənib? Rəsmi açıqlama var. Robot Sofyanın Azərbaycana gətirilməsi qarşılıqlı tərəfdaşlıq çərçivəsində baş tutub. Bunu Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Elnur Niftəliyev bildirib. O qeyd edib ki, robotun ölkəmizə gətirilməsi üçün hər hansı vəsait xərclənməyib. Hazırda danışıqlar aparılır ki, gələcəkdə robot Sofya iştirak edəcəyi beynəlxalq tədbirlərdə və görüşlərdə asan xidmət modelinin təbliği ilə məşğul olsun. Elnur Niftəliyevin sözlərinə görə, Sofya
2 gün müddətinə asan xidmətin qonağıdır. Bu gün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.